Məktəbdə təlim tərbiyə həddən artıq zəifdir. Təhsil sıfıra bərabərdir. Təhsilin faydalı iş əmsalı orta məktəblərdə sıfıra bərabərdir. Müəllim o iqtidarda deyil ki, şagirdə irad tutsun, şagirdi sakitləşdirsin. Bu nəyin göstəricisidir? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı şair Yaqub Məğrur Pirşağıda 112 sayılı məktəbdə şagirdlər arasında baş verən insidentə münasibət bildirərkən deyib. Ətraflı müsahibin öz dilindən dinləyək. Məktəblərdə mən demirəm hamısında. Elə məktəb direktorları var ki, tanıdığımların içərisində tutaq ki, bir 50 dənə məktəb direktoru tanıyıramsa, onun içərisində bir 5 nəfəri, bir 10% də o rüşvətlə işləmir. Belələri var. Ancaq ümumilikdə götürəndə, deməli, 90% yenə də rüşvət, müxtəlif formada rüşvətlər qəbul eləməklə yenə də yəni, öz hərəkətlərini davam etdirirlər. Müəllim, yəni, o iqtidarda deyil ki, şagirdə irad tutsun, şagirdi sakitləşdirsin. Bu nəyin göstəricisidir? Bu onu göstərir ki, məktəbdə təlim tərbiyə həddən artıq zəifdir. Təhsil sıfıra bərabərdir. Təhsilin faydalı iş əmsalı orta məktəblərdə sıfıra bərabərdir. Nədən deyirəm? Ondan deyirəm ki, gəlin bax bir jurnalist araşdırması aparaq. Mən özüm müəyyən dairədə o araşdırmanı aparmışam. Məktəbləri bitirmiş şagirdlərin qoy bir 5 nəfəri, 3 nəfəri öz bilik səviyyəsi ilə getsin, ali məktəblərə qəbul olsun və yaxud texnikumlara qəbul olsun. O qəbul olan uşaqların 90% Şamil müəllim 90% repetitor dəzgahından keçəndən sonra ali məktəblərə qəbul olur. Əcəba belədirsə, onda bu məktəblər nəyə lazımdır? Məktəblərdə rüşvət alıb baş gedirsə, məktəblərdə şagird şagirdi döyürsə, şagird nəyinki, əvvələr var idi ki, məsələn, müəllim şagirdi tənbih edirdi də, ya şuluqluq saldığına görə, ya dərsin bilmədiyinə görə, şapalaqlıydı müəllim bizim dövrümüzdə. Biz də müəllimə ilahi varlıq gözü ilə baxırdıq. Küçədə gedəndə görürdük müəllim qarşıdan gəlir, yolun kənarından çəkilib papağımızı başımızdan çıxardıb sizinlə əskər kimi dayanırdıq ki, müəllim gəlir qarşıdan. Sanki bir ilahi varlığıdır müəllimə biz, yəni o gözlə baxırdıq. Amma indi bayaq dediyim ki, Avropa Türk liseyində şagird müəllimin belinə tullanır. Sumqayıtda 112 sayılı orta məktəbdə, Pirşağıda 112 sayılı 112 sayılı məktəbdə. Gör təlim tərbiyənin gör, hansı həddədir ki, uşaq uşağı döyür. Uşağın biri boyca obisindən 20 cm gödək deyil. Bu balaca uşaq, baxmayaraq yeni sinifdə oxuyurlar. O böyük uşağı salıb şillə təpiyin altına döyür, yumruğuna təpiyinlə döyür. O da mal kimi gözün deyir, ona əl qaldı mı? Ətrafdakılar da ona bir təhrik edir bunu. Ətrafdakılar da sanki bir tamaşaya baxırlar, evet. Sanki bir köyə baxırlar. Müdaxilə edib aralamaq əvəzinə. Onu çəkən o vicdansız da, onu çəkmə, yəni bir vicdansız çəkirdisə, bir sinif yoldaşı olan başqa bir vicdanı olsaydı, onları aralayardı. İmkan verməzdi ona qədər yumruq təpiyi vursun. Eyni zamanda müəllimin buna, məktəb direktorun müəllim cəzalandırılıb, nə bilim, uşaqlar barışdırılıb. Nə demək uşaqların barışdırılması? Uşağı barışdırmaq yox, birinci növbədə məktəbdə, orta məktəbdə təlim tərbiyə qaydalarını, nizam-intizamı düzəltmək lazımdır ki, uşaqlar bilməlidir ki, burada bu hərəkəti etmək olmaz. Müəllim deyir ki, uşaqları barışdırmışıq, bunlar dost demişlər, nə bilim, mən sosial şəbəkələrdə arası gəldim. Ayıbdır, biabırçılıqdır bu. O məktəb direktoru sanki o, yəni o nizam-intizamın qurulmamasına görə məktəb direktorunuzu cinayət məsuliyyətinə cəlb olunmalıdır. O uşağın hərçənd ki, yaşı düşmür cinayət məsuliyyətinə cəlb olunmalıdır. Ona cavabdeh olan şəxslər o məsuliyyət daşımalıdır.